Deyilir ki, cisim ABCD trayektoriyası üzrə hərəkət edir. A nöqtəsindən D nöqtəsinə gəlir. Onun getdiyi yol yer dəyişmədən neçə dəfə çoxdur? Bilməliyik ki, biz burada həm yolu tapacağıq, həmçinin də yer dəyişməni. Yer dəyişmə hərəkət ümumilikdə A, B, C, D üzrədir. Amma bizə hal-hazırda deyir ki, yer dəyişməni də tapmalıyıq, həmçinin yolu tapmalıyıq. Yer dəyişmə bilirik ki, başlanğıc və son nöqtəni birləşdirən istiqamətlənmiş düz xətt parçasıdır. Yəni AD. Yer dəyişməni tapsaq, S bə AD bərabərdir A. Yəni toplasaq A-dır. Bəs yol nəyə bərabərdir? Yol AD bərabərdir A, A, A. Toplayırıq. A, A, A. Toplayanda 3A eləyir. Bizdən yolun yer dəyişmədən neçə dəfə çox olduğunu soruşursa, nisbəti tapmalıyıq. LAD nisbət SAD bərabərdir 3A bölünsün A. Cavabımız olacaq 3.